Hörmətli izləyicilər, hamınıza xoş gəldik. Deməli evimiz çıxıb satdıq. Çox sərfəli bir variantdır. Əşyalı satılır. Ev sahibi bir dənə yorğan döşək çıxar, götürür, çıxıb gedir. Start qiymət cüzdendirm olacaq ha. 49.000 manatdır. Cüzdendirm olacaq. Özünə uyğun balaca bağ, belə bir həyəti var. Bax, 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 belə. Bir dənə çək görsən. Yəni oturub durmağa, paltar sərməyə yeri var. Qaz, su, evimizin fasadı yoxdur da, belədir. Emussiyası yoxdur. Buranı çək. Va görürsüz. Fasadız adı yoxdur belə. Özünə uyğun belə balaca həyəti var. Burda girən kimi balaca belə xidməti, tamamilə tualeti. Çək görsən. Bəs, bəs çox. Çox çəgirirsən. Girsən <laughs> az qarsan. Bu kameranı saxasan ora. Sonra. Hə, bura qonaq otağıdır. Gördün? Va belə bir qonaq otağıdır. Təmirlidir, səliqəlidir. Burada 2 də yataq otağıdır. 1, 2 çək yolları. Hah, hə, indi buranı da çək. Əşyalı satılır. 49.000 manata 100 endirim olacaq. İstilik sistemi İran peçidir. Burda da evimizin mətbəxidir, kuxnasıdır. Yəni alıb dərhal buranı rahat 350 manata kirayə verə bilərsiz. Qaz feçidir, qaz var. Kim alsa Allah xeyr versin, sənədi qiymətləndirmədir. Eskiz layihəsi yazılacaq. Qaz, su, işıq keçicə yadınıza. Və salam. Split kondisionerlənd tutmuş var idi, televizori. Yəni heç nə əziyyət çəkməyəcəksiz. Ev sahibi bir dənə yorğan döşəyini indi bilməm, xalçaları götürəcək, götürməyəcək, onu deməyəm. Amma ki bu vəziyyətdə satılır. Kim alsa Allah xeyr versin. Qırdalan da harda yəqaşıq deməyəcəm. Onu zəng eləyirsiz, telefonda sizə deyəcəm. Sağ olun.